Başakır Cinayetler Məhkəməsində narkotik alverində təqsirləndirilən dünya və Avropa çempionu Fikrət Rəhimovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Unikal orqun məlumatına görə, hakim Faiq Qəniyevin sədrliyi ilə keçirilən prosesdə məhkəmə istintaqı yekunlaşıb. Prosesdə dövlət ittihamçısı çıxış edib. Prokuror təqsirləndirilən şəxsin 7 il 6 ay müddətində azadlıqdan məhrum edilməsini istəyib. Təqsirləndirilən şəxsin vəkili müdafiə çıxışı üçün məhkəmədən vaxt istəyib. Proses noyabrın 18-nə təyin edilib. İttihama görə Fikrət Rəhimov narkotik maddə olan metamfetamin ilə saxlanılıb. O, Cinayət Məcəlləsinin 234-cü maddəsi ilə təqsirləndirilir.